Bu iki mərtəbəli bina olub. Birinci mərtəbəsi qeyri yaşayış sahəsi, ikinci mərtəbəsi isə yaşayış mənzilləri olub. Və icra hakimiyyəti başçısı belə hesab edib ki, bu qəza vəziyyətindədir, bu bina sökülməlidir. Hələ bu bina sökülməzdən qabaq məsələ qalxmışdı. Mənə müraciət eləmişdi, Pərvana xanım müraciət eləmişdi və sənədlər təqdim eləmişdi. O sənədlərdən mən müəyyən eləmişdim ki, ümumiyyətlə, bu bina tarixi bir binadır, 19-cu əsrə aid olan mədəniyyət abidəsidir, tarixi bir abidədir. Biz müxtəlif dövlət orqanlarına məktublar göndərdik ki, göndərdik burada. İcra hakimiyyəti başçısının belə bir istəyi var ki, bu binanı uçursun. Əvvəla bu qəza vəziyyətində deyil, çünki bizdə olan məlumatlara görə bu qəza vəziyyətində deyil bu bina. İkincisi, qəza vəziyyətində olsa belə uçurula bilməz. Bu baxımdan siz bunun qarşısını almalısınız. Dəfələrlə təkrar-təkrar biz müraciətlər elədik. Nazirlər Kabinetinə, Arxitektura Komitəsinə, hətta prokurorluğa müraciət elədik ki, bu əslində burada bir cinayət hadisəsi var, ona bir hazırlıq gedir, bunların qarşısı alınmalıdır. Amma buradan heç bir reaksiya gəlmədi və üstündən bir neçə ay keçəndən sonra məlumat əldə elədik ki, bir gün içərisində gəlib. Yox, bir neçə ay çəkmədi, daha tez, bir həftəmin, nə məhba belə bir şey. Biz davamlı olaraq ərizələr yazırdıq. Bundan sonra artıq bu şikayətlərə heç əhəmiyyət vermədən bizə cavab da gəlməli düzü. Heç bilmirik ki, heç olmasa onu icra hakimiyyəti başçısına göndərə bilərmi bizim məktublarımızı? Belə bir şikayətlər var, siz bu nə məsələdir, baxın, bir münasibət bildirin. Bundan məlumatımız olmadı. Bir gün içərisində gəldilər texnika ilə, binanı uçurub dağıtdılar, heç oranın sakinlərinə öz əşyalarını çıxartmağa da imkan verməmişdir. Şəkillərimiz burada var, mənim avadanlıqlarım. Uçurdular və biz bununla bağlı artıq o vaxta qədər bizim pozisiyamız biraz fərqli idi, biz çalışırdıq ki, bina uçmasın, bunun qarşısını alaq. Artıq bina uçurulmuşdu, biz ona görə təbii ki, pozisiyamızı dəyişdik, biz artıq bundan sonra o, yəni, icra hakimiyyətinin qanunsuz hərəkətləri ilə bağlı ona hüquqi qiymət verilməsi, eyni zamanda Pərvana xanımın pozulmuş hüquqlarının bərpası ilə bağlı artıq öz pozisiyamızı qurduq və verdik məhkəməyə. Məhkəmədə də bizim tələbimizin əsasları bundan ibarət idi ki, əvvəla bu qəza vəziyyətində deyildi. Yəni, bu binanın qəzalı vəziyyətdə olmasını təsdiq edən heç bir sübut sənəd ortada yoxdur, mövcud deyil. Çox qəribədir ki, və komissiya deyir ki, bina qəza vəziyyətindədir və bu binanın bərpa olunması iqtisadi baxımından səmərəli deyil. Belə çıxır ki, mümkündür onu bərpa etmək. Yəni, özləri etiraf edirlər bunun əslində, bu bərpa olunması mümkündür. Bu sadəcə olaraq iqtisadi baxımından səmərəli deyil. Uçurulmadan sonra mən Elmar Vəliyevlə görüşdüm və mənə kişi kimi söz verdi ki, bu vəzifəni daşıyıramsa, bu stolda otururamsa, sizə söz verirəm, tezliklə binanızı tikəcəm və yerində sizin yerinizi bərpa eləyib verəcəm hazır vəziyyətdə. Amma müəyyən zaman keçəndən sonra məlum oldu ki, dediyi söz yalan imiş, yəni sözün üstündə durası deyil. Bir söz dedi, sizin mülkiyyətiniz var idi, daha yoxdur. Gedin, hara istəyirsiniz deyin, kimə istəyirsiniz şikayət eləyin, nə bacarırsınız eləyin. Bəzi deməlisiniz, kişi söz verirsiniz. Yox, mən əslində sahibkarlarla bir tədbir keçirilirdi. O tədbirdə bəlkə 1000 nəfərdən çox sahibkar var idi. O tədbirdən istifadə edib sözümü ona çatdırdım. Çünki hər an görüşüb sözünü çatdırmaq da mümkün deyil. Yəni, o... Dedim, axı, mənə söz vermişsiniz, binanı tikib yerimi verəcəksiniz. Dedi ki, başqa yerdən tikiləcək, başqa yerdən veriləcək. Nəysə, mövzunu tamamilə səmtini dəyişdi. Yəni, belə. Yəni, hələ söz olaraq qaldı. Məsələ burasındadır ki, biz birinci instansiya məhkəməsində məsələ araşdırılanda vəsadətlə düşüş elədik ki, bu, həmin uçurulan binanın yerində yeni bina tikilir. Burada iki icra hakimiyyəti orqanı var. Bir Gəncə şəhər icra hakimiyyəti, bir də Sənan Nizami rayon icra hakimiyyəti, ərazi baxımından. Siz bunlardan tələb edin bu sənədləri ki, görək orada nə tikirlər? Bu, rayonun rəhbərləridir bunlar. Bunlardan icazəsiz, bunların sərəncamı olmadan, təbii ki, ən azından xəbəri olmadan bu tikirlər burada inşa edilə bilməz. Məhkəmə bizim vəsadətimizi təmin elədi və sorğu göndərir ki, icra hakimiyyəti başçısı
bu sənədləri təqdim eləsin. Yəni, o tikinti hansı layihə üzrə həyata keçirilir, hansı sənəncam üzrədir, onun sifarişçisi kimdir, icraçısı kimdir, təyinatı nədir? Bu vəsadətimiz təmin olundu, müraciət elədi icra hakimiyyəti orqanlarına ki, siz bu məlumatları bizə verin. İcra hakimiyyəti orqanı o məlumatları məhkəməyə verə bilmədi, vermədi. Bununla əlaqədar olaraq dəfələrlə məhkəmə iclası təxirə salındı. Mən düzü tələb edirdim ki, siz qərar qəbul eləmisiniz ki, bu sənədlər icra hakimiyyət orqanından gətirilməlidir. Mən xahiş edirəm, siz qərarının icrasını təmin eləyin. Buna görə də bu hər dəfə məcbur olub, təxirə salırdı, növbəti bir məktub göndərirdi ki, siz sənədləri verin, yenə də sənədlər verilmirdi. Yəni, biz başa düşdük ki, artıq bu məhkəmə burada obyektiv qərar çıxartmaq iqtidarında deyil. Yəni, o icra hakimiyyəti orqanından bir sənədi alıb məhkəməyə gətirə bilmirsə, bunu təmin edə bilmirsə, deməli, bu obyektiv qərar qəbul etmək iqtidarında deyil. Biz sonra da bunu apellyasiya şikayətimizdə də bunu göstərmişik. Deməli, o sənədləri biz ala bilmədik. Birinci instansiya məhkəməsində baxış zamanı müəyyən edə bilmədik ki, orada o tikili nə tikilidir, tikilidir, kim onu inşa edir, hansı layihə üzrə tikilir. Apellyasiya məhkəməsində də bunu biz müəyyən edə bilmədik. Amma sonradan kassasiya mərhələsində biz belə bir sənəd əldə elədik ki, bir sərəncam var, orada hansısa ticarət mərkəzinin deməli, inşası üçün layihələndirmə işlərinin aparılmasına icazə verilib, razılıq verilib. Və bu sərəncam köhnə tarixli sərəncamdır. O sərəncam bizdə var, təqdim edərik. Amma o sərəncamı bizdən indiyə qədər gizlədiblər. Ümumiyyətlə, icra hakimiyyəti nəinki o sərəncamı gizlədir. Əvvəllər deyirdi ki, biz ümumiyyətlə binanı biz uçurmamışıq. Biz deyirdik, yaxşı, binanı siz uçurmamışsınızsa, siz icra hakimiyyəti bu ölkənin, bu şəhərin rəhbərisiniz. Siz məlumatlı olmalısınız ki, burada hansı binanı uçurulub, kim uçurulub. Sonra biz məhkəmə prosesləri arası biz prokurorluğa da müraciətlər təqdim elədik ki, biz icra hakimiyyətinin belə bir mövqeyi var ki, bizim xəbərimiz yoxdur. Siz hüquq-mühafizə orqanının işçilərisiniz, rəhbərisiniz, prokurorsunuz. Xahiş edirəm, məsələni araşdırın. Hə, burada yəni, kənar adamlar uçurubsa, burada kriminal var, cinayət tərkibli bir əməl var. Müəyyən edin, bunların cinayət məsuliyyətində cəlb etmə məsələsinə baxın. Baş prokurora da yazdım, Gəncə şəhər prokuroruna da yazdım, amma bunlardan da heç bir cavab gəlmədi. Amma bu zaman məhkəmə prosesi davam edir. Yəni, biz yalnız sonda müəyyən elə bildik ki, sonradan artıq icra hakimiyyəti gördük ki, biz sənədlər, sübutlar təqdim edirik, digər bir İlqar adlı bir başqa bir deməli, şəxs var, onun da bir mülkiyyətçi var, onun da bir mübahisəsi vardı. Onun mübahisə işi ilə bağlı bizim əlimizə bir sənəd daxil olmuşdu. Oradan özləri yazırlar ki, bəli, biz uçurmuşuq, bu səbəbdən uçurmuşuq. Həmin bina da eyni binada, biçik binada. Yəni, dolayısıyla onu göstərirdi ki, yəni bu binanı, bunları icra hakimiyyətinin göstərişini açırıblar. Bunu biləndən sonra artıq etiraf elədilər ki, bəlkə biz eləmişik, amma qəza vəziyyətində olduğuna görə uçurmuşuq, biz sizə başqa yerdən yer verə bilərik. Vaxt istədilər məhkəmədən, bizim də razılığımızı aldılar. Yaxşı, baxaq, normal bir təklif olarsa, məsləhətləşərik, uyğun olarsa razılaşarıq. Bununla aylarla bu prosesi uzatdılar. Hər dəfə müxtəlif bəhanə ilə uzatdılar. Sonda isə tamamilə imtina elədilər. Deyilər, yox, biz oradan da sizə yer verə bilmərik. Verə bilərik, çox cüzi bir ölçüdə verə bilərik. Əvvəlki vəd verdikləri ölçüdə tamamilə imtina elədilər. Əvvəl elə bir ölçüdə vəd eləmişdilər ki, onu müzakirə edib bəlkə də qəbul eləmək olar. Tamamilə imtina elədilər. Sonra məhkəmə də qərar verdi, bizim iddia tələbimizi təmin eləmədi. Biz sonra verdik apellyasiya məhkəməsinə, apellyasiya da bizim şikayətimizi təmin eləmədi, daha doğrusu biraz ayrı formada qəbul edildi. İddia tələbindən kənara çıxaraq biz onunla da razılaşmadıq, verdi Ali Məhkəməyə. Ali Məhkəmə bizim şikayətimizi təmin eləyib, qaytarıb yenidən Gəncə apellyasiya məhkəməsinə. İndi Gəncə apellyasiya məhkəməsində bu işə baxılmalıdır. Sizin mülkiyyətiniz var idi, daha yoxdur. Belə deyir, bu insan bundan sonra nə deyəcək, mənə nə qaytarmalı? Demək istəyir ki, bu şəhərin sahibi mənə. Var idi, daha yoxdur. Yəni, bu Azərbaycan Konstitusiyasının bütün qanunlarının üstündən ayaqlayıb keçir. Ölkə rəhbərliyinə çox müraciətlər yazmışam, yəni göndərilib, çox sayda nazirlərlə görüşmüşəm, əlaqədar təşkilatlarda olmuşam, Zeynal Nağdaliyevin qəbullarında olmuşam. Yəni, bu insana gücü çatan bir kimsə yoxdur. Bu, Azərbaycanda gücü çatan bir kimsə yoxdur. Amma indi prezidentə nə dərəcədə çatır, çatmır, hansı yollarla qarşısı alınır, onu da bilmirəm. Amma yəni, inanıram ki, yəqin ki, prezidentimizin xəbəri olsa ki, bugün onun sahibkarlar üçün bu dərəcə də mümbit bir şərait yaradıb fəaliyyətini yüksəltməyə
səy göstərdiyi bir vaxtda məni kimi sahibkar, səhərdən axşamacan işinə məşğul olan bir sahibkar, özünə görə yəni o fəaliyyətini sübut eləmiş bir sahibkar, bu qədər işçiyə maaş verən bir sahibkara bu cür rəzaləti göstərən insanları yəqin ki, cəzalandırardı. Yəqin ki, xəbər yoxdur.